Gürcistanın keçmiş prezidenti Mikhail Saakashvili'nin vəziyyəti pisləşib. Qafqaz İnfo xəbər verir ki, bu barədə onun həkimi Nikolas Kipşitsə məlumat yayıb. Məlumatda bildirilib ki, artıq 10 gündür həbsxanada acılıq aksiyası keçirən ex-prezidentin xəstəxanaya yerləşdirilməsinə ciddi zərurət yaranıb. Həbsxana həkimləri və işçiləri ilə bu gecəni necə keçirmək barədə danışdım. Sabah yenidən Saakashviliyə baş çəkəcəyəm. Yəqin ki, onu xəstəxanaya köçürməliyik deyə onun həkimi Nikolas Kipşitsə qeyd edib.